Salam, mən Xəlilova Yeganə, TAİM, yəni Təhsildə Araşdırma və İnkişaf Mərkəzinin informatika fənni üzrə təlimçi müəllimiyəm. Hal-hazırda ümumtəhsil məktəbində informatika və riyaziyyat fənnini tədris edirəm. Pandemiya dövründə fizika və riyaziyyat təmayilli liseydə informatika fənnini tədris etmişəm. Eyni zamanda Dövlət İmtahan Mərkəzində informatika fənni üzrə marker müəllim kimi fəaliyyət göstərirəm. Ümumilikdə 20 ildən artıq pedaqoji fəaliyyətlə məşğul olmuşam. Ali təhsilimi Azərbaycan Texnik Universitetində mühəndis sistematik ixtisası üzrə almışam. Fərqləmə diplomu ilə bitirmişəm. İkinci təhsilimi Bakı Pedaqoji Kadrların İxtisas Artırma və Yenidən Hazırlanma İnstitutunda riyaziyyat və informatika müəllimliyi üzrə almışam. Fəaliyyətin dövründə müxtəlif təlimlərdə və konfranslarda iştirak etmişəm. Təhsil Nazirliyinin və BP şirkətinin əməkdaşlığı ilə 10-11-ci siniflərdə informatika fənninin təşkili layihəsində Beynəlxalq Təlim və Layihə Mərkəzində 8 aylıq təlim keçmişəm. Müxtəlif illərdə elektron təhsil müsabiqəsində dəfələrlə fərqlənmə diplomu ilə təltif olunmuşam. Təhsil Nazirliyi tərəfindən 2 dəfə fəxri fərmanla və 1 dəfə qabaqçı təhsil işçisi döş nişanı ilə təltif olunmuşam. Təhsil institutunun keçirdiyi müəllimlər arasında istedadlı şagird üçün istedadlı müəllim müsabiqəsinin informatika fənni üzrə qalib olmuşam. Sən də bilik və bacarıqlara yiyələnmək, yüksək nəticələr əldə etmək istəyirsənsə, TAİM-in peşəkar müəllimləri ilə birlikdə bizlə hazırlaş.